Gəncə Dəmiryolu Vağzalı da Qurban Bayramı münasibətilə gücləndirilmiş iş rejiminə keçib. Tədbirlər planına əsasən dəmiryolçular avqustun 24-nə kimi bu qayda ilə fəaliyyət göstərəcəklər. Bayram günlərində yarana biləcək sıxlığın qarşısını almaq və sərnişinlərin rahatlığını təmin etmək məqsədi ilə qatarlara əlavə vaqonlar qoşulur. Sərnişinlər biletləri həm kassalardan, həm də onlayn şəkildə əldə edə bilərlər. Bilet satışı qatarlara 10 gün qabaqcadan, əlavə vaqonlara isə vaqonlar qatara qoşulan gün həyata keçirilir. 37 nömrəli qatarımıza əlavə vaqon qoşulur. Ölkəsi saat 23-25 çıxan qatarlarımıza plaskat əlavə olunur. Heç bir narazılıq da yoxdur. Hər birinə bir vaqon, iki vaqon, üç vaqon belə əlavə olunur. Gəlmişdim bilet almağa. Yaxınlaşdım kassaya. Bileti soruşdum, dedi var. Mən də aldım kupeyə. İnşallah axşam gedəcəm kupeyə Bakıya.